Salam, hər vaxtınız xeyir olsun inşallah. Bugün sizə belə bir gözəl, bağlı, bağçalı, şəxsi tikili və çox təcili əlim yanında satılan iki mərtəbə üstü mansar həyət evini təqdim etmək istəyirəm. Evimiz yerləşir Sabunçu rayonu Kürdəxanı qəsəbəsi. Marşrut yoluna, yəni əsas yola 5 dəqiqəlik məsafədə. Düz qapısının ağzına qədər asfalt yol gəlir. Həyətində gördüyünüz kimi heyvanlar üçün yuvası var. Və həyətində növbənöv meyvə ağacları var. Burada həyətdə əlavə bir otaqlı kladovka kimi istifadə olunan otağı var. Daxil olaq evimizin içərisində sizə təqdim edeyim. Evin çox gözəl və geniş həyəti var. Həyətdə həm dekorativ, həm də meyvə ağacları var. Qalan hissə isə tamit daşdan döşənilir. Qazı, suyu, ışığı, bütün kommunal xətləri var. Və ən əsası da odur ki, evdə kanalizasiya sistemi mərkəzidir. Bu evimizin ön tərəfdə olan həyəti. Çox təcili satılır, qiyməti də münasib qiymətə deyilir. Ev yerdən 4 daş kürsüdə tikilib. Mərtəbə arası monolit betondur, evin altı da təmiz betondur. Üstünün də kəməri var və 4 tərəfi də qoşadaşla tikilib. Burada həyət üçün nəzərdə tutulmuş sanitar qovşaq yerləşir. Ev 2 mərtəbə üstü mansar, ümumi sahəsi 210 kvadratdır, qiyməti isə 98 min manatdır. Real alıcı olarsa, qiymətdə indirim ev sahibi tərəfindən olunacaq. Yavaş-yavaş daxil olaq, evimizin içərisində sizə göstərim. Evin ikinci mərtəbəsindən birbaşa balkonuna çıxışı var. Ev orta təmirlidir. Birinci mərtəbəsində yerləşir bir qonaq otağı, bir mətbəx və sanitar qovşaq. Bu qonaq otağı idi. Evin 4 tərəfi də qoşadaşdır. İstilik sistemi də kombidir. Kombisinin aparatlarına qədər var. Bu isə mətbəxi. Burada isə yerləşir sanitar qovşaq aksesuarları ilə birlikdə. Məlumatları bir daha sizə xatırlatmaq istəyirəm. Sabunçu rayonu Kürdəxana qəsəbəsi marşrut yoluna 5 dəqiqəlik məsafədə. 6 sot torpağın içindədir. Yerdən də kürsülü tikilib. Otaq sayı 3 otaqdır. 1 qonaq otağı mətbəx aşağıdaydı. 2 yataq otağı isə 2-ci mərtəbədə yerləşir. Üstündə təmiz mansar. Hazırda evdə yaşayış var. Buradan birbaşa balkona çıxmaq mümkündür. Evin hər tərəfi yaşayış yeridir. Qaz, su, ışıq daimi və fasiləsizdir. Qiymət 98 deyilir və indirim də olunacaq. Təcili pula ehtiyac olduğuna görə münasib qiymətə deyilir. Yataq otağımızın birində əlavə yenə sanitar qovşaq var. Yataq otaqlarının hər biri gördüyünüz kimi çox gözəl və genişdir. Hər birində də şəbəkə pəncərələr qoyulur. Bu da növbəti və sonuncu yataq otağımız. İndi isə gedək mansarı da göstərim sizə.
kim alacaqsa Allah xeyir versin inşallah. Bu da evimizin mansarı. Evlə bağlı əlavə sualınız olarsa buyurun zəng edərək məlumat ala bilərsiniz. Videomuzu sonra da gizlədiyiniz üçün təşəkkür edirəm.